Rusiyanın paytaxtı Moskva şəhərində keçirilən 29 ölkənin 4000-dən çox idmançısının çıxış etdiyi WRPF üzrə 9-cu dünya çempionatı keçirilib. Federasiya prezidenti Bəxtiyar Quliyev uzun fasilədən sonra beynəlxalq arenada deadlift hərəkəti üzrə 40-49 yaş kateqoriyasında 110 kg çəki dərəcəsində 290 kg çəkinin ötəsindən asanlıqla gələrək qızıl medal qazanıb. Bu, Quliyevin idman kariyerasında 9-cu dünya çempionluğu olub. Federasiyanın vitse prezidenti Raif Süleymanov da 90 kg çəki dərəcəsində deadlift hərəkəti üzrə 252,2 kg-ı ram edərək idman kariyerasına 4-cü dəfə dünya çempionu adını yazdırıb. Federasiyanın digər vitse prezidenti Namiq Cəfərov güc idman növlərində olan strict curl hərəkətində 40-49 yaş kateqoriyasında 74 kg çəkini qaldıraraq həm qalib, həm də dünya rekorduna imza atıb. Bundan başqa Rövşən Xəlilov, Nicat Hüseynov, Tural Ağayev, İlkin Namazov, Mehdi Acızadə Qızıl, Finyaz Əli Sultanov isə gümüş medal əldə edib. Mən zədəli idim və 2 il bundan öncə ağır zədə keçirmişdim və bu yarışa çox belə deyim, möhtəşəm hazırlaşmaq istəyirdim ki, burada qalibiyyət qazanı və geri dönüş eləyim. Şükürlər olsun, mənim üçün çox uğurlu oldu. Bu dünya çempionatında mən həm Azərbaycan rekordu etdim, həm də yerdən qaldırmada dünya rekordu etdim. 56 çəki dərəcəsində şəxsi çəkimi 53 olaraq yeni yetmələrdə çıxış etdim. 185 kilogramın ötəsindən gələrək dünya rekordu və Azərbaycan rekordunu təzələdim. Təqvim planında ən son yarışımız idi. İndi gələcək yarışlarımız martda Dubai'da keçiriləcək dünya çempionatıdır. Strongman üzrə, həmçinin street curl, street lifting üzrə də o yarışlar təşkil olunmalıdır. Başqa onu deyə bilərəm ki, bizim ümumiyyətlə gələcək planımız böyükdür, Allah deyən olsun inşallah. Həm ölkə daxili, həm xaricdə müxtəlif yarışlarda iştirak eləməyi nəzərdə tuturuq və ölkə daxilində də müxtəlif yarışları təşkil eləməyi planlaşdırırıq. Qeyd edək ki, komandamız növbəti yarışların hazırlığına başlayacaq.